Əleyt Döymün qoşun ordunun Naftxivan hərbi prokurorluğunun və Naftxiva müxtəlif respublikası ədliyyə nazirliyinin məhkəmə ekspertiza mərkəzinin birgə təşkilatçılığı ilə keçirilən tədbirdə əvvəlcə ulu öndər Heydər Əliyevin və şəhidlərimizin əz xatirəsi yad edildi. Naxçıvan hərbi prokuroru, ədliyyə polkovnik leytenantı Aqil Ağındov, Əlaiddin qoşun ordusu komandanının müavini general-maynor Rəhim Cəfərov, məhkəmə ekspertizə mərkəzinin psixoloji ekspertizə bölməsinin rəisi Valey Fərəcov, bölmənin böyük eksperti Faris Seyadov və Naxçıvan Dövlət Universitetinin magistratura və doktorantura mərkəzinin direktoru Sapayquliyev çıxışlarında bildiriblər ki, bu gün Azərbaycan ordusunda gənclərin mənəvi dəyərləri ən vacib məsələlərdən biri sayılır və hərbi xidmətin gənclərə vətənə, dövlətə, xalqa xidmət kimi təbliğə məsahər bü xidmət şəraitini, onların fəaliyyətini, şəxsiyyətini və sosial psixoloji adaptasiyasını şərtləndirir. Qeyd olunub ki, gənc əşqərlərin hərbi xidmətə sosial psixoloji cəhtdən uyğunlaşması vacib məsələlərdən biridir. Belə ki, onlar özlərinə yaxşı tanış olan bir psixoloji mühitdən tamamilə tanımadıqları və bilmədikləri psixoloji mühitə düşürlər. Şəxsiyyətə qrup və fərdi qaydada psixoloji yardım fəaliyyətinin həyata keçirilməsi, onların milli mənəvi dəyərləri, sadiqlik, dövlətçilik və vətənpərvərlik ruhunda tərbiyəsi istiqamətində maarifləndirici söhbətlər nəparılması, həmçinin təhsil və tərbiyə prosesinə iştirak edən zabit və psixoloqlar tərəfindən psixoloji işə aid olan üsullər və vasitələrin düzgün tətbiq edilməsi, hərbi xidmətə yenə çağırılan gənclərin psixoloji sağlamlığının qorunmasına, onların xidmətə adaptasiya olmasına şərait yaradan əsas amillərdəndir. Tədbirdə rəislər və tabe olanlar arasında nizamnamə münasibətləri, hərbi nəzakət qaydaları, hərbi kollektivdə şəxsiyyətlər arası münasibətlər mövzularından da çıxışlar olub, mövzular ətrafında müzakirələr aparılıb.